Bakı şəhərində 2024-2025-ci tədris ili üçün uşaqların birinci sinifə elektron qeydiyyatı prosesində ərazi prinsipi tətbiq olunan ümumtəhsil müəssisələrinin əhatə dairəsi genişləndiriləcək. Misiyas xəbər verir ki, bu barədə Bakı Şəhər Təhsil İdarəsi məlumat yayıb. Süni şagird sıxlığının qarşısını almaq üçün ərazi prinsipi tətbiq olunan məktəblərdə ilk növbədə həmin təhsil müəssisələrinin mikro ərazisində daimi qeydiyyatda olan vətəndaşlar övladlarını elektron sistem vasitəsilə qeydiyyatdan keçirə biləcəklər. Daimi qeydiyyatı olmayan valideynlərə şagird sıxlığı olmayan məktəbləri seçmək imkanı yaradılacaq. Qeyd edək ki, birinci sinifə qəbulla bağlı mikro ərazilər müvafiq icra hakimiyyət orqanlarının təqdim etdikləri dislokasiyaya uyğun olaraq müəyyənləşdirilib. Vətəndaşlar müvafiq linkə daxil olaraq daimi qeydiyyat ünvanının dislokasiyada olmasını dəqiqləşdirməlidirlər. Daimi qeydiyyat ünvanı dislokasiyada olmayan valideynlər bir ay ərzində 5, 6 və 7 saylı asan xidmət mərkəzinin təhsil xidmətləri bölməsinə yaxınlaşaraq müvafiq formanı doldurmaqla təklif vərəqlərini verə bilərlər. Əlavə sualı olan vətəndaşlara Bakı şəhəri üzrə təhsil idarəsinin çağrı mərkəzinə zəng etmək və ya dislokasiya@baku.edu.gov.az elektron poçtuna yazmaq tövsiyə olunur. Uşaqların birinci sinifə elektron qeydiyyatı prosesində məktəblər üzrə ərazi prinsipinin tətbiqindəki yeniliklərin əsas məqsədi vətəndaş məmnunluğunun təmin edilməsi, süni şagird sıxlığının qarşısının alınması, vətəndaşlara göstərilən müvafiq elektron xidmətin təkmilləşdirilməsi, sosial ədalət prinsiplərinə əməl olunması, uşaqların məktəbə qeydiyyatı prosesinin sadələşdirilməsi və vətəndaş müraciətlərinin cavablandırılmasında daha çevik mexanizmin yaradılmasından ibarətdir. Qeyd edək ki, ümumtəhsil müəssisələrinin birinci siniflərinə qeydiyyat prosesi www.mektebeqəbul.edu.az elektron portalı vasitəsilə aparılır. Ümumi təhsil məktəblərinin birinci siniflərinə şagird qəbulu elan olunduqdan sonra əvvəlcə elektron sistemdə qeydiyyat, daha sonra isə məktəb seçimi prosesi aktivləşdirilir. Zərintac Mayıs qızı Həsən Əsədov, Misiya TV.